Bir neçə müddət qabaq Tehranda Azərbaycan səfirliyinə qarşı terror aktı törədildi və biz hadisə baş verən andan reaksiya verməyə çalışdıq və müəyyən təhlillər də göstərdi ki, burada rejimin əli var, Molla rejimindən söhbət gedir və bilərəkdən bu terror aktına uzun müddət hazırlıq olub və nəticədə bir incident deməyək buna, elə birbaşa terror aktı baş tutub deyək. Təzə görüntülər də yayılıb. Mən istəyərdim ki, o görüntüləri də izləyək, əgər hazırdırsa, tamaşaçılarla bölüşək. Bu görüntülər əslində nəyə deməyə əsas verir? Odur ki, cinayətkar, səfirliyə hücum edən şəxs İran polisi gələndən sonra belə saxlanılmır, bir küncə sıxışdırılmır. O polislərin yanında belə çox rahat-rahat hərəkət edir. Hətta o cinayətdə, terrorda istifadə elədiyi alətləri rahatça götürür yerdən. Polisin gözü qarşısında gedir. Hətta orada bir müəyyən qarşılıqlı nələrsə də müzakirə edilir İran polisi ilə. Götürür həmin avadanlığı, silahı, soyuq silahı və ya digər silahı aparır, qoyur avtomobilinə. Yəni, bu görüntülər bir daha sübut edir ki, işdə İran Molla rejiminin əli var və Azərbaycana qarşı da aqressiya davam edir. Dünən də sərhədlərimiz düz sərhəd xətti üzərindən qırıcı təyyarə uçub. İran bizim müttəfiqlərimizi, bizim regiondakı liderliyimizi, bizim qalib ölkə olduğumuzu nəzərə almırmı? Və bu hadisələr fonunda Azərbaycana hansı siyasi mesajları ötürməyə çalışır? Düzdür, müxtəlif versiyalar var, amma yenə də İncə detallar var burada. Gəlin onlara toxunaq və bunu necə yoluna qoymaq olar siyasi baxımdan? Ümumiyyətlə, ilk öncə onu deyim ki, İranla bağlı mərhum lider Ulu Öndər Heydər Əliyevin xatırlayışsa bir fikir var idi. Elə İranın özündə, Tehranda, prezidentin yanında dedi ki, siz Xəzər dənizində Mazandaran deyirsiniz və bu danışıqlar prosesində pozursunuz. İranın əzəli bir cəhəti var, klassika janra deyirlər ruslar, yəni əvvəlcədən bütün prosesləri pozmaq, hətta coğrafi adlara qədər dəyişmək və bu kimi ən kiçik detaldan, ən böyük detala qədər Azərbaycanı dövlət saymamaq kimi bir mövqeyi var, bilirsiniz. İran hərbi siyasi elitası Azərbaycan müstəqillik qazanandan ilk illərdən, ilk günlərdən bu yana Moskva ilə onu çalışır ki, danışsın, razılaşsın ki, Azərbaycan müstəqil dövlət olmasın. Və dəfələrlə də səfər eləyib, müraciət eləyib, hətta Xalq Cümhuriyyəti dövründə də Azərbaycan adının Azərbaycana verilməsini belə etirazını eləyirdi İran. Hələ də o dərdi yaşayır. Şah dövrü olsun, Molla dövrü olsun, fərq etmə. Siz doğru qeyd edirsiniz ki, İran hərbi siyasi elitası a priori, yəni heç bir şərt olmadan Azərbaycanı düşmən kimi, düşmən bir dövlət quruluşu kimi nəzərdə tutur və eyni zamanda fail state hesab edir Azərbaycanı, yəni baş tutmamış bir dövlət kimi hesab edir. O baxımdan İranın Azərbaycana qarşı apardığı, istər diplomatik müstəvidə, istər hərbi müstəvidə apardığı bütün siyasət ondan ibarətdir ki, nəticə itibarilə fəaliyyət onun üzərində qurulub ki, Azərbaycan nə hərbi cəhətdən güclənsin, nə iqtisadi cəhətdən güclənsin, nə də diplomatik beynəlxalq nüfuz cəhətdən. Bu, aydın olan məsələlərdir. Amma məsələnin siz demiş detallarına varmaq lazımdır. Əcələ nümayişi bir sonu əldə etdirirmi İrana? Hal-hazır ki, İranın terörist xeyr, heç bir sonuç əldə etdirmir. Çünki İranın hərbi siyasi elitası 27 sentyabr, 9 noyabr senarisinə hazır deyildi. Yəni, Azərbaycanın qələbəsinə nə İravanda, nə də Tehranda hazır deyildilər. Kontrol illüzyası var idi. Düşünürdülər ki, bu 30 ildir sürür bu vəziyyət, bu status quo-nun bu vəziyyətdə qalmağı və bundan sonra bir 30 ildə dondurulmuş qalar, ondan sonra baxarıq. Amma Azərbaycan bütün oyun qaydalarını pozdu Qafqazda, nümayiş etdirdi ki, bir fakt var ortada. O da Azərbaycan silahlı qüvvələri, Azərbaycan əskəri. İndi baxaq görə İranın fəaliyyət planı varmı? Məsələn, gətirir suvağı qurumamış bir çayxanada konsulluq açır. Açıq danışaq. Əgər deyirlər ki, İran xəfiyyə dövlətidir, İran min illərə dayanıb dövlətçilə ənəlləri olan. Əgər bu görürdüsə, Zəngəzur dəhlizinə doğru gedir məsələlər. Hansı ki, əgər izləsəydilər 10 il əvvəldən prosesləri, görürdülər ki, bu dəhliz açılmağa doğru gedir. Çünki Pekin-London ticarət yolu yeni qurşaq yaranır, yeni ticarət qurşağı yaranır. İranda bunu hesablamalıydılar. Amma bunlar görünür, hesablamamışdılar. Bir gün oyandılar ki, Azərbaycan artıq dəhlizi açmaq üzrədir və tikintiləri bilirsiniz, Mincivan qəsəbəsinə qədər aparıb Azərbaycan. Demək olar, yolu yekunlaşdırır. Tələm-tələsi bir konsulluq açdı.
Paşinyan gelmedi oraya. Hatırlayırsınız, bu önemli bir detaydı. Bilirsiniz niye gelmedi? Çünkü İran başladığı bir siyasi prosesi, buna siyasi proses deyirlər politolojide, sona çatdıracak mı? Ve bunun hansı məhsulda nəticələr olacak? Onu gözlədi. İravan gözlədi ki, İran başladığı prosesi sona çatdırsın. İran çatdıra bilmədi. Xatırlayırsınızsa, o konsulluğu açılandan dərhal sonra həm Türkiyədən, həm Azərbaycanın rəsmilər tərəfindən həm müxtəlif müstəvilərdə açıqlamalar, bəyanatlar yayıldı və bizim müttəfiqlərimiz tərəfindən bəyanatlar yayıldı ki, ümum dünyanın razılaşdığı məsələdir bu dəhlizin açılmağı. Siz bura bu prosesi poza bilməzsiniz. Hətta Cənab Prezident Zəngəzur dəhlizi qoyub onun adını. İran biraz deyir əl gedir. Turan yolu qoyur onun adını. Yəni biz hədəfi müəyyənləşdirir. Turanın düşmənləri, Türkün düşmənlərini bir düşərgədə toplamaq üçün onun adını hədəf olaraq Turan yolu qoyur. O baxımdan İranın başladığı o diplomatik proses uğurlu nəticələnmədi deyə. İndi hərbi yenidən əzələ nümayiş etdirir, silahlarını gətirir, ordusunu yığır. Amma bu da əbəs əməkdir. Çünki Azərbaycanın müttəfiqləri də müxtəlif səviyyələrdə deyirlər ki, İran, bilirsiniz, nüvə zənginləşdirməsi məsələsi var. O da blef olduğu artıq beynəlxalq analitiklər tərəfindən ortaya çıxır. İndi hərbi ekspertimiz, hörmətli hərbi ekspertimiz daha yaxşı ona şərh verər. Bu baxımdan bu detallardan birini mən qeyd elədim. İran başladığı siyasi prosesləri sonunu gətirə bilmir və fəaliyyət planı yoxdur burayla bağlı. Ona görə yenidən təxribat moduna qayıdır. Eləcə də o terror aktı ilə bağlı istəyirsiniz bir cümlədə deyim, açıqlaşdıram. Terror aktı, xatırlayırsınız, Bakı metrosunda terror aktı keçirən adam var idi. İndi Qobustanda səfirləmiş ömürü. O da deyirdi ki, mənim anamı İravanda əsir saxlamışdılar ona görə. Bu da gəlir deyir ki, mənim yoldaşımı Azərbaycan tərəfi qaçırdı ona görə. Yəni dəstixət aydındır mı? Bir mərkəzdən gəlir mi? Demək ki, burada sırf dövlət tərəfindən, xüsus xidmət orqanları tərəfindən təşkil olunmuş bir terror var.